Əsrarəngiz təbiət olan Qaxa gəzməyə gedirik. Rayonun tarixi yerlərini, abidələri görmək istəyirik. Bilirik ki, Qax rayonu ərazisində bir çox tarixi abidə var. Amma bu abidələrin yerini tapmaq çox çətindir. Hələ bizim üçün çətindir, qaldı ki, xarici turistlərə. Çünki yollarda abidələrin yerini bildirən bir dənə də olsun, məlumat verici, lövhə, bir nişanə yoxdur. Digər bir problem isə abidələrin baxımsız vəziyyətdə olmasıdır. Bu barədə hazırlanan süjeti izləyək. Görüntülər Qaxın Qum kəndindəndir. Düz kəndin mərkəzində yerləşən 5-ci əsrə aid qum məbədindən. Abidəyə o qədər laqeyd münasibət bəslənir ki, kənd sakinləri ərazidən heyvanların örüş yeri kimi istifadə edirlər. Kənddəki digər bir tarixi abidə isə 18-ci əsrdə müdafiə məqsədi ilə tikilən Sirt qalasıdır. Bu tarixi abidəni işarə verən nə bir lövhə var, nə də ora getmək üçün yol. Elə biz də yol olmadığından abidəni uzaqdan çəkmək məcburiyyətində qaldıq. Belə getsə, baxımsızlıqdan yəqin ki, bu abidə də bir neçə ilə tarixin yaddaşına qovuşacaq. Plakatlar qurulsa, vurulsa, işarələr olsa, yaxşı olardı. Yoxdur bunlar, vurulmuş həqiqətən. Elə soruşa-soruşa gəlirlər. Dağların qoynunda yerləşən Taxta Qaya abidəsinə isə ümumiyyətlə getmək mümkün deyil. Tədqiq olması çoxlu abidələr var, ancaq mütəxəssisin çatışmamazlığından o abidələr örgənilməyib. Dağların başındadır, indi hər adam getmirdi ora. Qum kəndindən yollanırıq İlisuya. Bu kənddə də yol kənarında tarixi abidələrin olduğunu bildirən bir lövhəyə rast gəlmədik. Yalnız 18-ci əsrə aid Sumux qala biraz yola yaxın yerləşdiyindən bu tarixi tikiliyə həm yerli, həm də xarici vətəndaşlar rahatlıqla gələ bilir. Bu görüntülər isə kənddə yerləşən 19-cu əsrə aid Bürc qaladandır. Yol boyu getdik, qayıtdıq, bir dənə tarixi abidə nişanı görmədik. Gərək kimləsə soruşub gedəsən, amma çox yaxşı olardı ki, belə restoranların adlarını qoyan kimi abidələrin də adla familiyasını qoysunlar. Biz baxaq və biləq ki, hansı tarixi abidəyə gedirik. Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin mətbuat katibi Faris Hüseyinli bildirdi ki, abidələrin ətrafında mütəmadi təmizlik işləri aparılır. Problemlər aşkar olunduqda dərhal aradan qaldırılır. Lövhələrə gəlincə isə əksər yerlərdə tarixi abidələrin, o cümlədən mədəniyyət qoruqlarının yerləşdiyi ərazini göstərən lövhələr yerləşdirilib. Bu istiqamətdə vaxtaşırı işlər aparılır. Görünən odur ki, xidmətin gördüyü işlər hələ qaxa çatmayıb. Əks halda, tarixi abidənin ərazisindən örüş kimi istifadə olunmazdı. Xidmət Qaxda yaxın vaxtlarda ciddi işlər görməsə, məhv olmaq təhlükəsi ilə üzləşən abidələr tarixə qovuşacaq. Kərəm Ələsgərov, Hacı Ömər İsayev, Şəlal Ağaşirinova, ATV Xəbər.